Salam. Deməli, laboratoriyada xlorun alınma reaksiyalarından biri kalium permanganatın xlorid turşuluq reaksiyasıdır. Bunun üçün sınaq şüşəsinə az miqdarda kalium permanganat əlavə edəcəyik. kalium permanganatının miqdarı çox olmasın deyə stəkana az miqdarda kalium permanganat əlavə eləyək və üzərinə su tökək. Bu zaman əmələ gələn məhluldan Sınaq qöşəsinə az miqdarda əlavə eləyək. Deməli, sınaq qöşəsinə kalium permanganatı əlavə elədikdən sonra üzərinə xlorit turşusu əlavə eləyək. Xlorid turşusu ilə reaksiya verdikdən sonra kalium permanganatla xlorid turşusunun arasındakı də reaksiya nəticəsində məhlulun rənginin itməsi, yəni rəngsizləşməsi müşahidə olunur. Bu reaksiya, yəni kalium permanganatın toymamış karburetogenlərlə reaksiyasında eyni ilə buna oxşar olaraq rəng itməsi müşahidə olunur və bromlu suyun rəngsizləşməsi reaksiyaları var. Doymamış karbohidrat genlərin bromlu suyun rəngsizləşdirməsi. Burada da eyni ilə ona oxşar proses gedir. Yəni e, kalium permanganatın və yaxud da bromlu suyun rənginin itməsi, yəni məhlulun rəngsizləşməsi baş verir.